Toğrulu Cahan öldürdürüb. Səbinə ilə Cavid sevgiliymişlər. Nə? Bunu kim dedi? Əm Cavidlə görüşüb. O deyib. Cavid sənə niyə desin ki, Toğrulu öldürməyə onu Cahan tapışırıb? Ona dedim ki, əgər qardaşının intiqamını almaq istəyirdinsə, toy gecəsini niyə gözləyirdin? İnanmırdım ki, o bunu qardaşına görə eləsin. Biraz sıxışdırdım, boynunu aldı. Sən mənə söz vermişdin. Mənə o zavoda direktor qoyduracaqsan. İndi də deyirsən, alınmadı. Alınmır. Vəziyyət qabaq kimi deyil. İndi hər şeyə Murad özü nəzarət eləyir. Sən o boyda Fuad Qəhrəmanovla istədiyini eləyirdin. İndi oğlu ilə bacarmırsan. Az qalıb. Onun da yolunu tapacağım. Oğlumu niyə öldürdün? Qardaşımı öldürüb. İndi də oğlunun ölünü mənim üstümə yıxmaq istəyirsən? Oğlunu sənin qızının qaynı öldürüb. Qızının qaynı yox. Səbidənin sevgilisi. Danışıma fikir ver. Bilirəm. Səbidənin Cavid sevgili olub. Toğrulu da Cavidə sən sifariş vermişsən. Sən öldürtdürmüşsən. Oğlumun qanını sənə bağışlamayacağım Cahan. Şəkillər üçün təşəkkür edirəm. Mənə çox böyük yaxşılıq elədiniz. Hansı şəkillər? Muradla Səbinənin şəkillərini siz göndərməmisiniz? Yox. Mənim heç nədən xəbərim yoxdur. O gecə siz məni qoymadınız içəri girim. Dediniz, daha yaxşı bir fikrim var. Mən də fikirləşdim, yəqin bunu siz eləmişsiniz. Aydan xanım. Siz məndən kömək istədiniz. Mən də sizin özünüzü çağırdım ki, hər şeyi özünüz görəsiniz. Başqa şeylərdən mənim xəbərim yoxdur. Əmi, sabah şirkətin hüquqşünasları ilə toplantı eləyək. Biz də onların ortaq ola bilmərik. Şirkət ayırmaq lazımdır. Əgər Zərifə etiraz etmirsə, məncə, bu yaxşı fikirdir. Mənə oğlumun qatilləri ilə ortaqlıq lazım deyil. Aygün sabahdan şirkəti bölür. Hər şey istədiyimiz kimi gedir. Eyb yox. Qoy bölsünlər. Ondan sonra hər şey bizim olacaq. Murad. Buna görə mənimə görüşmək istəmişdiniz. Məni biyabır eləmək üçün. Şəkillərimi çəkdirmək üçün. Mən sizə inanmışdım. Həyatımı qurtardığınız üçün sizə özüm borclu hesab edirdim, amma mən sizi biri təsəvvür eləməzdim. Təəssüf. Səbinə xanım, mənim bu işdən heç bir xəbərim yoxdur. Mən sizi daha işitmək istəmirəm. Səbinə zəng eləmişdi. Elə bir o şəkilləri mən çəkdirmişəm. Heç nə başa sala bilmədim. Təcil onu tapmaq lazımdır. Mütləq onu görməliyəm. Bu nə oyundu başımıza gəldi, Fuad? Bu işin içindən necə çıxaq? Bunu necə izah eləyək? Tutaq ki, əvvəl o qıza kömək eləyirdi. İndi nə deyək? Niyə görüşür o qızdan? Soruşuram, deyir. O hadisəni araşdırıram. Belə araşdırır? Restoranda görüşərək? Bilmir ki, o qızla görüşmək olmaz. Murad niyə belə eləyir? Yox,
Yox, bu işdə nə isə başqa bir şey var. Fuad. Bu görüş sənin o intiqamınla bağlı deyil. Niyə belə elədiniz? Axı, mən sizə güvənmişdim. Səbinə xanım. Evimiz hansı tərəfdədir? Murad müəllim. Murad müəllimin də o qızla restorandan çıxdı. Harasa gedirlər? Biz də onları zəhər. Gör, hara gedirlər. Baş üstə. Hislədib sevgimi dinmirəm. Kimsəyə söyləyə bilmirəm, deyə bilməsəm də mən ona eşqimi sevirəm, yenə də sevirəm.
Sabahınız xeyir. Bura haradır? Mən bura necə gəlmişəm? Mənim evimdir. Gecə maşına minəndə yatdınız deyə soruşa bilmədim sizə araparım. Evinizi də tanımıram. Ona görə bura gətirdim. Vanna otağı oradadır. Əl üzü yön gəl. Sən gecəni burada yatmışsan? Ha. Niyə? Onu da gözləyirdim. Murat hələ gəlməyir? Yox. Necə yəni gəlməyir? Haradadır bəs? Öz evindədir. Öz evində niyə? Nəsə deyim sən ona? Gecə sənə dedim axı. Dünən onu biraz tanımamışam. Nə bilim, bəlkə də ona görə gəlməyib. Mən indi ona zəhv vururam. Axır vaxtlar özünü laf uşaq kimi aparır. Mələk. Lazım deyil. Əslində, mən çox içən deyiləm. Sadəcə olaraq o gecə biraz gərgin idim. Ona görə bu qədər içdim. Bağışlayın, sizdə narahat elədim. Heç bir narahatçılıq yoxdur. Olur belə şeylər. Siz burada tək yaşayırsınız? Düzü, mən burada qalmıram. Atam gündən yaşayıram. Heç yaxşı olmadı. Yəqin indi onlar da narahatdılar. Bağışlayın, sizi də pis vəziyyətdə qoydum. Hər şey yaxşıdır. Mənə görə narahat olmayın. Hər şeyə görə çox sağ olun. Mən artıq gedim, yəqin indi bibim də hər yerdə məni axtarır. Mən sizə apararam. Çox sağ olun. Son zamanlar baş verənlərdən xəbəriniz var. Atamın da, qardaşımın da ölümü bizi çox sarsıtdı. Düzdür, atamla Mərdan bu şirkəti bir yerdə qurublar. Amma bütün bu hadisələrdən sonra biz onlarla daha ortaq ola bilmərik. Vüsal müəllim, neçə illərdir ki bu şirkətin hüquqşünasısınız. Atam da sizə çox etibar edirdi. Ona görə də sizdən xahiş edirəm. Şirkətin bölünməsi ilə bağlı lazım olanı eləyəsiniz. Mən şirkəti ayırmaq istəyirəm. Mən sizi başa düşürəm, Aygün xanım. Baş verənlər bizə də çox pis təsir elədi. Cəlil müəllimlə Mərdan müəllim necə yaxın dost olduğu hamıya məlum idi. O ki, qaldı şirkətin bölünmə məsələsinə, şirkət bölünə bilməz. Aslan müəllim, Cəlil müəllimlə Mərdan müəllim toydan bir gün qabaq şirkətdə olan bütün paylarını Səbinə xanımın torunun adına keçiriblər. Onlar da rəsmi nikahda olduqları üçün torunun ölümündən sonra şirkətin yeganə sahibi Səbinə xanımdır. Sən nə danışırsan?
Səbinə kimdir ki, mənim qardaşımın şirkətdə sahib çıxa, hə? Bu da sənədin surətləri. Burada hər şey yazılıb. Hər şey qanunudur. Bəs? Aygündən Zərifənin payı, hə? Onlar öz paylarını doğrulu bağışlayıblar. Burada hər şey yazılıb. Aygün xanım, bu halda bizim eləyə biləcəyimiz heç bir şey yoxdur. Siz də Zərifə xanım da özünüz ağzınızla hər şeyi təsdiqləmişsiniz. Necə yəni edə biləcəyimiz heç nə yoxdur? İndi biz əlimizi hər şeydən çəkib oturmalıyıq. O şirkəti biz dişimizlə, dırnağımızla qurmuşuq. Bu yolda canımızı qurban vermişik. İndi bir gün içində hər şeyi Səbinəyə verməliyik. Mənim qardaşımın da, atamın da ölümünə Səbinə səbəb olub. Mən indi necə razı ola bilərəm ki, bütün şirkət ona qalsın? Əgər siz sübut elə bilsəz ki, Toğrulun ölümündə həqiqətən Səbinə xanımın əli var, onda Toğrulun payını ondan geri ala bilərsiniz. Biz nəyi sübut etməliyik, hə? Nəyi sübut etməliyik? Hər şey ortadadır, hə? Biz bunu necə sübut eləyə bilərik? Bu polisin işidir. Ay, Yuxan, daha bir çıxış yolu var. Səbinə xanım könüllü olaraq Toğrulun payından imtina eləməlidir. Deyəsən, dönən fikrimi sənə yaxşı izah edə bilməmişəm. Ata. Bu gecə nəyə araşdırırdın? Mən sənə o qızdan uzaq dur demişdim. Sənsə onu yerinə aparırsan, gecəni ondan keçirirsən. Murad, sən təkcə öz həyatında deyil, mənim də həyatımdan oynayırsan. Bu işə son qoy. Yoxsa axırı yaxşı olmayacaq.
Sən yenə nə oyundan çıxırsan, Səbinə? Gecə haradaydın? Niyə evə gəlməmişdin? Bibi, sakit ol, Eləş. Sualıma cavab ver. Gecə haradaydın? Muradla idin? Olar, Səbinə xan. Buyurun. Heç nə başa düşmürəm. Cəlil bu işi necə görə bilərdi? Aygün, bəs sən niyə buna razı oldun? Hə? Atam sənəd gətirdi ki, Mərdanla razılaşmışıq. Toydan sonra şirkətin idarəçiliyinə toğrula veririk. Biz də nə deyəydik? İmzaladıq. Hardan biləydi başımıza boyunlar gələcək. Bəs indi necə olacaq? Biz nə edəcəyik? Birdən Səbinə razılaşmadı Toğrulun payını geri verməyə. Tutaq ki, Səbinə razı oldu. Elə bilirsən, Cahan buna imkan verəcək. Toğrulu onların öldürdüyünü sübut edə bilərik. Bəlkə polisə deyək? Yox, polisi bu işə qatmaq lazım deyil. Biz özümüz həll eləməliyik. Özümüz necə həll edə bilərik? Mən bir yolunu taparam. Səbinə xanım. İnci Aygün xanım mənə yanına çağırmışdı. Bunlar şirkəti ayırmaq istəyirlər. Gördün Səbinə? Mən bilirdim. Sən eləməsən də, bir gün onlar bu işi görəcəklər. Amma bir məsələ var. Cəlil müəllimlə Mərdan müəllim, toyunuzdan qabaq şirkəti sizinlə Toğrulun adına keçiriblər. Sizin də aranızda rəsmi nikah olduğuna görə şirkətin yeganə sahibisisiniz. Şirkətin bölünməsi isə yalnız o halda mümkündür ki, siz Toğrulun payından könüllü imtina edəsiniz. İndi qərar sizindir. Yəni, demək istəyirsiniz ki, onların şirkətdə heç bir payları yoxdur? Xeyr. Şirkət tamamilə Səbinə xanım məxsusdur. Mənə heç kimin payı lazım deyil. Siz lazım olanı eləyin, onların haqqını geri qaytaraq. Başsın. Mən lazım olan sənədləri hazırlayıb sizə məlumat verirəm. Yaxşı. Siz hələ işini eləməyin. Nə eləmək lazım olduğunu mən sizə deyəcəyim. Dost. Sən nə edirsən Səbinə? Necə yəni onların paylarını geri qaytarırım? Bizə onların heç nəyi lazım deyil, Bibi. Onlar sənin atanı öldürüblər. Sən də şirkəti onlara qaytarırsan? Mən şirkəti heç kimə vermirəm. Sadəcə olaraq onların haqqını geri qaytarıram. Bəs bizim haqqımızı kim verəcək? Qardaşımın haqqını kim verəcək? Bibi, doğrusu budur. Atam da sağ olsaydı belə eləyərdi. Atan sağ olsaydı, sənə nifrət eləyərdi. Mən qərarımı vermişəm. Onların hissələri geri qaytarılacaq. Qaytarılmayacaq! Sən tək öz başına qərar verə bilməzsən. Xahiş edirəm, şirkətlə bağlı qərarlarıma qarışmayasan.
Burada qərarları mən verirəm. Yaxşı. Qoy elə olsun. Yaxşı. Başqa nə xəbər var? Oldu. Çox sağ ol, Zaur. Təşəkkür edirəm. Kimdən danışırdın, ay qız? Heç. Rəfiqəm idi. Zaur kimdir? Nə Zaur? İndicə danışdığın adama dedin ki, təşəkkür edirəm, Zaur. Tanış adam idi. Aydan, sualıma cavab vermədin. Zaur kimdir? Dedim də, tanışdı. Bax, Aydan. Muradla aranda incəlik ola bilər. Amma yadından çıxarma ki, sən nişanlı qızsan. Muradın qulağına çatar, yaxşı olmaz. Ağlını yığ başına. Axırıncı dəfə deyirəm. Səni bir də o adamla danışan görməyim. Mama, Zaur Muradın köməkçisidir. Mən özüm ondan xahiş eləmişdim ki, Muradla o qızın arasında nə var, nə yox, hamısını öyrət mənə desin. Heç olmasa bir şey öyrənə bilib? Hələ ki, yox. Amma dedi ki, öyrənən kim mənə xəbər eləyəcək. Sən o Zaurun nömrəsini mənə ver. Nə olub aslan? Sözlü adama oxşayırsan. Sən nə haqq etdin ola Zərfə? Bütün körpüləri yandırdın. Cəlil şirkəti Səbiniyə verib. Bu nə deməkdir? O deməkdir ki, indi şirkətin sahibi Səbinədir. Cəlil şirkəti Toğrulun adına keçiribmiş. Zərif, indi sən heç nəyin yoxdur. Oturduğun bu ev belə düşmənlərindir. Sabah səni bu evdən də çıxaracaqlar. Mən dedim sənə, Aygün onlarla bacarmayacaq. Sənsə hər şeyi məndən qorumaq istəyirdin. İndi get! Get Cahandan şirkəti geri al! Aygün ana. Şirkətdə. Hələ ki. Sabah bizi orada buraxmayacaqlar. Yaxşı, neynəmək istəyirsən? Mən bilirəm, nə edəcəm.
Bircə sən mənə mane olma. Mən o şirkəti heç kimə vermərəm. Kerim? Sen burada ne inirsen? Bunu ben senden soruşmaya gelmişim. Bu adam kimdi? Kızın çantasıdır. Telefon.
Telefonu söndür, çantanı atıb bir qırağa. Açın qapını! Açın, eşidirsiniz, nə istəyirsiniz məndən? Yaxşı, biz gedirik. Sənə xəbər eləyənə qədər buradan heç yerə tərpənmə. Arada bir qıza baxarsın. Sudan, çaydan ver onu. Oldu, rahat olma. Açın qapını! Mən sənə inanırdım. Sən məni xəyanət eləyirmişsən. Məni aldadırmışsan. Kərim, nə aldatmaq? Nə xəyanət? Heç bilmirəm o adam hardan gəldi, çıxdı. Biz oturmuşduq əsinə, özü bizə yaxınlaşdı. İnanmırsan, hissədən soruş. Mən daha sənə qulaq asmaq istəmirəm. Atam düz deyirdi. Səni boşayacağam. Kərim! Bir şey lazımdır. Sen neden bir şey lazımdır? Çay. Çay istiyorum. Yaxşı. Səbinədir. Murad, qurban olum, kömək eləməni qaçırıblar. Bir evi saxlayırlar. Hə? Evin təqribən hansı tərəfdə olduğunu bilirsən? Yox, Murad, sən gələdiyim nömrə bu evin nömrəsidir. Qurban olum, kömək eləyək, qutar məni. Murad, nə olur Murad? Alo, Səbinə. Alo. Sən dönən fikrimi sənə yaxşı izah edə bilməmişəm. Ata, bu gecə nəyi araşdırırdın? Mən sənə o qızdan uzaq dur demişdim. Sənsə onu yerinə aparırsan, gecəni ondan keçirirsən.
Murad, sən təkcə öz həyatında deyil, mənim də həyatımdan oynayırsan. Bu işə son qoy. Yoxsa axırı yaxşı olmayacaq. Nə oldu? Hər şey siz deyən kimi oldu. Kərim gəldi, hər şeyi gördü. Kərim gəldi, hər şeyi də gördü. Gedə bilərsin. Bəli. Qız telefonla kimdəsə danışıb. Ola bilsin gəlib tapsınlar bir anı. Mən neyniyim? Ay axmaqlar. Bir işi də görə bilmirsiniz. Təcili yerinizi dəyişin. Qorxma mənə. Burad, sağ ol, gəl tez gəl.